Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı və xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Prezident İlham Əliyev Misir Ərəb Respublikasına rəsmi səfərdədir. Azərbaycan və Misir liderlərinin təkbətək və geniş tərkibdə görüşləri oldu. Slovakiya, İtaliya, Latviya və Maltada Avropa Parlamentinə seçkilər keçirilir. Xersona qərb istehsalı raketlə zərbə endirildi. 22 nəfər həlak oldu. Sabunçu tibb mərkəzində yeni avadanlıqlarla təchiz edilmiş radiologiya şöbəsi fəaliyyətə başladı. İndi isə ətraflı təqdim edirik. Bugün Misirin paytaxtı Qahirədə Azərbaycan Prezidenti İlham Əliyevin rəsmi qarşılama mərasimi olub. Dövlətimizin başçısının şərəfinə toplardan yaylım atəş açıldı. Misir Ərəb Respublikasının prezidenti Əbdülfəttah Əssisi Azərbaycan Respublikasının prezidenti İlham Əliyevi qarşıladı. Azərbaycanın və Misirin dövlət himləri səsləndirildi. Thank you.
Fəxri Qaralı dəstəsinin rəisi dövlətimizin başçısına raport verdi. Azərbaycan və Misir prezidentləri Fəxri Qaralı dəstəsinin qarşısından keçdilər. Misir nümayəndə heyəti Prezident İlham Əliyevə, Azərbaycan nümayəndə heyəti isə Prezident Əbdülfəttah Əs-Sisiyə təqdim olundu. Dövlət başçıları rəsmi foto çəkdirdilər. Bugün Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi ilə təkbətək görüşü olub. Sonra Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi ilə geniş tərkibdə görüş keçirdi. Bugün Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisinin iştirakı ilə Azərbaycan-Misir sənədlərinin imzalanması mərasimi olub. Slovakiya, İtaliya, Latviya və Maltada Avropa Parlamentinə seçkilər keçirilir. Latviyada 16 partiya və siyasi birliyi təmsil edən 271 namizəd Avropa Parlamentində 9 yer uğrunda mübarizə aparır. Malta vətəndaşları 6, Slovakiya 15, İtaliya 76 deputat seçirlər. Slovakiyada seçicilər mayın ortalarında başnazir Robert Fitsoya qarşı sui-qəsdən sonra ilk dəfə səs verirlər. Avropa Parlamentinə seçkilər iyunun 9-unda Almanya və əksər Avropa İttifaqları ölkələrində səs vermə ilə başa çatacaq. İlkin nəticələr bugün axşam saatlarında açıqlanacaq. Ümumilikdə 360 milyona yaxın seçicinin Avropa Parlamentinə seçkilərdə iştirak etmək hüququ var. Rusiya-Ukrayna müharibəsi şiddətlənir, qarşılıqlı hava hücumları isə səngimir. Hər iki ölkənin hava məkanı dron zərbələrinə məruz qalıb, tələfat və dağıntılar var. Ukrayna qoşunları Rusiyanın Belqrad vilayətinə 3 pilotsuz uçuş aparatı ilə hücum edib. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov məlumat verib. Nəticədə kilsə, bir neçə yaşayış evi qismən dağılıb, yardımcı tikili, hasar və avtomobillərə ciddi ziyan dəyib. Rusiya Müdafiə Nazirliyi ümumilikdə Rostov, Belqrad, Bryansk, Tula, Həştərxan vilayətləri, Krasnodar diyarı və Krım üzərində 25 puanın vurulduğunu açıqlayıb. Rusiya tərəfi qərbin silahları ilə Ukraynanın Xersona da raket zərbəsi indirdiyini iddia edir. Vilayətin cənubunda Rusiyanın nəzarətində olan Sadovay kəndinə raket hücumu nəticəsində 22 nəfər həlak olub. Bu barədə yerli icra orqanları məlumat yayıb. Daha 15 nəfər isə xəsarət alıb. Bildirilir ki, ilk zərbə idarə olunan bombadan istifadə edilməklə həyata keçirilib. Ətrafdakı evlərin sakinləri zərər çəkənlərə kömək etməyə gəldikdən sonra
HIMARS raket kompleksi ilə ikinci zərbə indirilib. Rusiya qoşunları da Ukrayna ərazilərinə növbəti dəfə hava hücumu edib. Ukrayna hərbi hava qüvvələrinin məlumatına görə Rusiya tərəfi hücum zamanı ümumilikdə 1 ədəd X-59 raketi və 13 ədəd şahid tipli kamikadze dronundan istifadə edib. Pilotsuz uçuş aparatlarının 9-u və raket havada məhv edilib. Vurulmayan 4 dronun isə hara düşdüyü barədə məlumat verilmir. Xavər Əliyeva, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Yaxın Şərqin əsas müharibə ocağı olan Qəzza zolağında vəziyyət gərgin olaraq qalır. İsrail hərbçilərinin Qəzza şəhərində yaşayış binasına endirdiyi hava zərbəsi nəticəsində 4 mülki şəxs həlak olub, 14 nəfər yaralanıb. Bu barədə Fələstinin Vafa xəbər agentliyi məlumat yayıb. İsrail müdafiə qüvvələri isə Rəfah şəhərinə endirilən hava zərbəsi ilə Həmas hərəkatının ümumi təhlükəsizlik aparatının rəhbərinin məhv edildiyini açıqlayıb. Ölkə xəbərləri ilə davam edir, hörmətli tamaşaçılar. 4-cü yüksəliş müsabiqəsi üzrə idarəetmə bacarıqları imtahana keçilib. Bu, əyani mərhələnin son turudur və Dövlət İmtahan Mərkəzinin elektron imtahanlar korpusunda təşkil olunub. İştirakçılara situasiya mühakimə testləri üzrə 90 tapşırıqdan və tapşırıq üzrə 4 variantdan ibarət 90 sual təqdim olunub. Ümumilikdə 4 saata yaxın vaxt ayrılıb. İdarəetmə bacarıqları imtahanında 1311 namizəd iştirak hüququ qazanıb. Nəticələr 5-7 iş günü ərzində açıqlanacaq. İmtahanların ən çətin məsələ bu mərhələdir. Ötən mərhələdə 5000-ə yaxın iştirakçı iştirak etmişdir. Yəni bundan əvvəlki imtahanda 68 apellyasiya müraciəti olmuşdur. Yəni bu həm də eyni zamanda onun göstəricisidir ki, kifayət qədər inam böyükdür. Yəni müsabiqəyə və çox maraqlı haldır ki, apellyasiyaların da sayı çox azdır. Biz hər bir apellyasiya diqqətlə araşdırılmış və iştirakçılara ətraflı cavablar verilmişdir. Növbəti mərhələ iyul ayında keçiriləcəkdir. İyul ayının birinci həftəsində biz yarım final mərhələsini başlayacaq və sonra yarım final nəticəsində 100 nəfər final mərhələsini keçid alacaqdır. Sabunçu tibb mərkəzinə gündəlik 4000 nəfər müraciət edir. Müraciətlərin çoxluğunu nəzərə alaraq bugündən radiologiya şöbəsi fəaliyyətə başlayıb. Bununla yanaşı təcili tibbi yardım şöbəsi də açılacaq. Jurnalistlərə açıqlamasında təbibin icraçı direktoru Vüqar Qurbanov bildirib ki, Sabunçu tibb mərkəzində gündəlik minimum 50-60 pasientin kompüter tomoqrafiya müayinəsi, minimum 30-40 nəfərin isə MRT müayinəsinin aparılması nəzərdə tutulur. Məqsədimiz odur ki, Sabunçu tibb mərkəzini yeni statusla, yeni xidmətlərlə vətəndaşımıza tam şəkildə təminatı verəcək bir tibb mərkəzindən sonra. Radiologiya şöbəsi ilə bağlı onu bildirmək istəyirəm ki, bu şöbədə 1.5 Tesla MRT cihazı, 64 kəsikli KT cihazından və exokardiografiya, ultrasəs müayinəsi, rəngin müayinəsi və digər müayinələrə həyata keçiriləcək. Hörmətli tamaşaçılar, xəbər verdiyimiz kimi Prezident İlham Əliyev Misirə rəsmi səfərdədir və bu səfər barədə son məlumatları Qahirədən bizimlə birbaşa bağlantıda olan həmkarımız Rüfət Həmzəyev çatdıracaq. Rüfət, buyurun, siz efirdəsiniz, təfərrüatları sizdən eşidək. Hər vaxtınız xeyir. Sizi də, hörmətli tamaşaçıları da növbəti dəfə Əl-İttihadiyyə, yəni Misir prezidentinin sarayından salamlayırıq. Bir neçə dəqiqə əvvəl Azərbaycan və Misir prezidentlərinin mətbuata bəyanatları səsləndirildi və bu buraxılış efirə hazırlanana qədər, yəni Azərbaycan televiziyasının efirində nümayiş etdirilənə qədər istərdim ki, mətbuata bəyanatda səsləndirilmiş bir neçə fikrə diqqətinizi çəkim. Əvvəlcə çıxış edən Misir prezidenti Əbdülfəttah Əs-Sisi Azərbaycan prezidenti İlham Əliyevi növbəti dəfə prezident seçkilərində prezident seçilməsi münasibəti ilə təbrikini çatdırdı. Daha bir təbrik isə Azərbaycanın COP29-a ev sahibliyi etməsi ilə bağlı idi və Misir tərəfi növbəti dəfə bildirdi ki, bu sahədə təcrübə mübadiləsini həyata keçirməyə hazırdır. Həmçinin o da qeyd olundu ki, həm iki tərəfli, həm də geniş tərkibli görüşdə beynəlxalq və regional məsələlərlə bağlı ətraflı fikir mübadiləsi apardı. Mətbuata bəyanatında Azərbaycan prezidenti İlham Əliyevin səsləndirdiyi bir neçə məqama diqqəti çəkək. İlk növbədə o vurğulandı ki, Misir prezidentinin ötən ilki Azərbaycana səfəri və
bu dəfəki Azərbaycan prezidentinin bu dəfəki Misirə səfəri əslində siyasi dialoqun yüksək səviyyədə olmasının göstəricisidir və bu kimi görüşlərin müntəzəm xarakter alınmasına və davamlı olmasına əminlik ifadə olundu. Azərbaycan prezidenti Misir prezidentini bu ilin noyabrında ölkəmizdə keçiriləcək COP29-a dəvət etdi və dəvəti qəbul etdiyinə görə minnətdarlıq ifadə olundu. Həmçinin dövlət başçısı beynəlxalq və regional məsələlərə də toxundu və Fələstin-İsrail münasibətlərinin tənzimlənməsinə verilə biləcək töhfə haqqında danışdı və Qəzzadakı müharibənin dayandırılmalı olduğu fikrini səsləndirdi. Cənubi Qafqazdakı hazırki real vəziyyət və sərhədlərin müəyyənləşdirilməsi ilə bağlı məsələlərə də toxunuldu. Xüsusi vurğulanan məqam əslində Azərbaycan-Misir arasındakı ticari-iqtisadi əlaqələrin hazırki səviyyəsinin potensialının daha böyük olması və hazırki səviyyə ilə məhdudlaşmamaq, onu daha da genişləndirməklə bağlı oldu və artıq məlumat verilib ki, iki ölkə arasında sənədlərin imzalanması mərasimi də baş tutdu və hüquqi bazada dərinləşdiriləcək əlaqələrin bundan sonraki mərhələdə Azərbaycan-Misir əlaqələrinin demək olar ki, bütün sahələrinə öz təsirini göstərəcəyi şübhəsizdir. Bizim Əl-İttihadiyyə sarayından çatdıracaqlarımız bu qədər idi. Bir neçə dəqiqədən sonra Azərbaycan media nümayəndələrinin təmsilçiləri ilə rəsmi səfərin diplomatik protokoluna daxil olan növbəti ünvana ünvanlanacağı və əlbəttə ki, imkan daxilində həm də canlı bağlantılarla ya xəbərlərin buraxılışında, ya hədəf talkshowsunun buraxılışında baş verən hadisələrdən yerindəcə məlumat verməyə çalışacaq. Hələlik isə çatdırmaq istədiklərimiz bu qədərdir. Buyurun, söz sizdədir. Çox sağ olun, Rüfət. Ətraflı məlumatlara görə sizə təşəkkürlər. Qarşılıqlı səfərlər, faydalı əməkdaşlıq Azərbaycan-Misir əlaqələrini yeni mərhələyə çıxarıb. Əlaqələrin tarixi və bugünü barədə süjetimizdə. Misir Ərəb Respublikası Afrika qitəsinin və İslam dünyasının nüfuzlu ölkələrindəndir. Azərbaycan-Misir dövlətləri arasında əlaqələrin inkişafının əsasında isə ümumilli lider Heydər Əliyevin 1994-cü ildə Qahirəyə rəsmi səfəri dayanır. 2007-ci ildə Prezident İlham Əliyev Misirə səfəri çərçivəsində isə iqtisadiyyat, enerji, turizm, kənd təsərrüfatı, elm və texnologiya sahələrini əhatə edən 12 saziş imzalanıb. Azərbaycan haqlı mövqeyini daim dəstəkləyən bu ölkə ilə əlaqələr uğurla davam edir. Biz bundan sonra da beynəlxalq təşkilatlarda birgə fəaliyyət göstərəcək, bir-birimizi bundan sonra da dəstəkləyəcək. Necə ki, bugünə qədər iştirak etdiyimiz beynəlxalq təşkilatlarda istər BMT olsun, Qoşulmama Hərəkatı olsun, İslam Əməkdaşlıq Təşkilatı olsun, bu təşkilatlar çərçivəsində qarşılıqlı dəstək göstəririk. Tarixən iki ölkənin mühüm ticarət yolları üzərində yerləşməsi həm iqtisadi, həm də ticari baxımdan əlaqələrin inkişafını dəstəkləyib. Ticarət dövriyyəsində kimya və əczaçılıq sənayesi məhsulları, kənd təsərrüfatı, tikinti materialları, sənaye yağları, yanacaq, ərzaq məhsulları, xalçalar xüsusi yer tutur. İqtisadiyyat, enerji, turizm, kənd təsərrüfatı, elm və texnologiya sahələrində qurulan münasibətlər gələcəyə ümid vəd edir. Misirin Afrika qitəsi ilə qapı rolunu oynadığını nəzərə alaraq, ölkələrimiz arasında azad ticarət sahəsində imzalanmış sazişlərin vacib əhəmiyyət kəsb etdiyini vurğuladıq. Eyni zamanda Bakı ilə Şarm Əl-Şeyx arasında birbaşa hava əlaqəsinin olmasını xüsusi qeyd edərək, iki ölkə arasında birbaşa reislərin sayının çoxaldılmasının vacibliyini, bunun iqtisadiyyat və ticarət sahələrində əməkdaşlığımıza töhfə verəcəyini bildirdim. Müxtəlif sahələrdə əməkdaşlıqdan maraqlı olan Misir, işğaldan azad olunan ərazilərdə bərpa quruculuq işlərində də aktiv iştirak edir. Xüsusilə enerji sahəsində. Bir sözlə, ortaq din və mədəniyyətə malik Azərbaycan və Misir arasında əməkdaşlıq möhkəm təmələ əsaslanır. Yusal Qaraca, AzTV Xəbər. Bugün Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisinin iştirakı ilə Azərbaycan-Misir sənədlərindən imzalanması mərasimi olub.
ثانيا مذكرة تفاهم بشأن الصداقة والتعاون بين محافظة القاهرة بجمهورية مصر العربية والسلطة التنفيذية لمدينة باكو بجمهورية أذربيجان. يوقعها عن الجانب المصري السيد سامح شكري وزير الخارجية، ويوقعها عن الجانب الأذربيجاني الوزير جيهون بايراموف وزير خارجية أذربيجان. Azərbaycan Respublikasının Bakı şəhər icra hakimiyyəti ilə Misir Ərəb Respublikasının Qahirə qubernatorluğu arasında dostluq və əməkdaşlıq haqqında anlaşma memorandumu imzalayırlar. Azərbaycan tərəfindən Xarici İşlər Naziri Ceyhun Bayramov, Misir tərəfindən Xarici İşlər Naziri Sami Şükri. مذكرة تفاهم للتعاون في مجالي الكهرباء والطاقة المتجددة بين وزارة الكهرباء والطاقة المتجددة بجمهورية مصر العربية ووزارة الطاقة بجمهورية أذربيجان. يوقعها عن الجانب المصري السيد سامح شكري وزير الخارجية، ويوقعها من الجانب الأذربيجاني الوزير بارفيز شاهبازوف وزير الطاقة بجمهورية أذربيجان. Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Misir Ərəb Respublikasının Elektrik və Bərpa Olunan Enerji Nazirliyi arasında elektrik və bərpa olunan enerji sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzalayırlar. Azərbaycan tərəfindən Energetika Naziri Pərviz Şahbazov, Misir tərəfindən Xarici İşlər Naziri Sami Şükri. خطة العمل المشتركة للتعاون بين الهيئة العامة للاستثمار والمناطق الحرة بجمهورية مصر العربية ومؤسسة التصدير وتشجيع الاستثمار بجمهورية أذربيجان. يوقعها عن الجانب المصري السيد سامح شكري وزير الخارجية، ويوقعها عن الجانب الأذربيجاني الوزير ميكاييل جاباروف وزير الاقتصاد بجمهورية أذربيجان. Azərbaycan Respublikasının İxracın və İnvestisiyaların Təşviqi Agentliyi ilə Misir Ərəb Respublikasının Sərmayə və Azad Zonalar üzrə Baş Qurumu arasında 2024-2025-ci illər üzrə birgə fəaliyyət planını imzalayırlar. Azərbaycan tərəfindən İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Misir tərəfindən Xarici İşlər Naziri Sami Şükri.
بروتوكول نوايا للتعاون بين وزارة البترول والثروة المعدنية بجمهورية مصر العربية ووزارة الاقتصاد بجمهورية أذربيجان، يوقعها عن الجانب المصري المهندس طارق الملا وزير البترول والثروة المعدنية، ويوقعها عن الجانب الأذربيجاني وزير الاقتصاد بجمهورية أذربيجان ميكاييل جاباروف. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Neft və Mineral Ehtiyatlar Nazirliyi arasında əməkdaşlıq haqqında niyyət protokolunu imzalayırlar. Azərbaycan tərəfindən İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Misir tərəfindən Neft və Mineral Ehtiyatlar Naziri Talik Əl-Mulla. مذكرة تفاهم للتعاون في مجال تبادل الخبرات بين وزارة التعاون الدولي بجمهورية مصر العربية ووزارة الاقتصاد بجمهورية أذربيجان، توقعها عن الجانب المصري دكتور رانيا المشاط وزيرة التعاون الدولي، ويوقعها عن الجانب الأذربيجاني السيد ميكاييل جاباروف وزير الاقتصاد بجمهورية أذربيجان. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Beynəlxalq Əməkdaşlıq Nazirliyi arasında təcrübə mübadiləsi haqqında anlaşma memorandumunu imzalayırlar. Azərbaycan tərəfindən İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Misir tərəfindən Beynəlxalq Əməkdaşlıq Naziri Raniye Maşar. مذكرة تفاهم للتعاون في مجال تكنولوجيا المعلومات والاتصالات بين وزارة الاتصالات وتكنولوجيا المعلومات بجمهورية مصر العربية ووزارة التنمية الرقمية والنقل بجمهورية أذربيجان، يوقعها عن الجانب المصري المهندس عمرو طلعت وزير الاتصالات وتكنولوجيا المعلومات، ويوقعها عن الجانب الأذربيجاني السيد رشاد نابييف وزير التنمية الرقمية والنقل بجمهورية أذربيجان. فليتفضل. Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi arasında informasiya və kommunikasiya texnologiyaları sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzalayırlar. Azərbaycan tərəfindən Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev, Misir tərəfindən Rabitə və İnformasiya Texnologiyaları Naziri Amr Talat.
شكرا لحضراتكم جميعا، شكرا فخامة الرئيس عبد الفتاح السيسي، شكرا ضيف مصر الرئيس إلهام علياف. وبعد دقائق قليلة تبدأ وقائع المؤتمر الصحفي. Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi mətbuata bəyanatlarla çıxış ediblər. Prezident İlham Əliyevin çıxışını təqdim edirik. Hörmətli cənab Prezident, zati-aliləri, ilk növbədə dəvətə və qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Qədim tarixə malik olan ölkənizdə olmağımdan çox məmnunam. Bu səfər Misir-Azərbaycan əlaqələrinin inkişafına böyük töhfə verəcək. Keçən il biz Prezident Əs-Sisini Azərbaycanda qəbul etmişdik. Bu il mən səfər edirəm, yəni bu onu göstərir ki, siyasi diyaloq müntəzəm xarakter daşıyır və biz razılaşdıq ki, bundan sonra da bu siyasi diyaloq davam etdirilsin. Mən Prezident Əs-Sisini Bakıda keçiriləcək COP29 konferansına dəvət etdim və şadam ki, mənim dəvətim qəbul edilmişdir. Eyni zamanda bildirdim ki, Misirin COP27 sədriliyi və ev sahibliyi böyük uğurlarla nəticələndi. Bu münasibətlə həmkarımı təbrik etdim və eyni zamanda Misirin bu sahədəki təcrübəni öyrənmək üçün müraciət etdim və bizim nümayəndələrimiz daim təmasdadılar. Beynəlxalq məsələlərin müzakirəsi zamanı aydın oldu ki, fikir ayrılığımız yoxdur. Bütün beynəlxalq məsələlərdə bizim fikrimiz üst-üstə düşür. Biz əslində beynəlxalq təşkilatlar çərçivəsində fəal çalışırıq, o cümlədən BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində fəal əməkdaşlıq edirik. İslam həmrəyliyinin gücləndirilməsi istiqamətində birgə səylər göstəririk. Bildiyiniz kimi, 4 il ərzində Azərbaycan Qoşulmama Hərəkatına sədrlik etmişdir Misirin dəstəyi ilə və bu sədrliyin nəticəsi olan bu hərəkat daha böyük imkanlara malik olmuşdur. Fələstin-İsrail münasibətlərinin tənzimlənməsi və müstəqil Fələstin dövlətinin yaradılması biz qoşulmama hərəkatına sədrlik etdiyimiz zaman hər zaman diqqət mərkəzində idi. Bir çox tədbirlər keçirilmişdir və Azərbaycanın mövqeyi bir mənalıdır. Müstəqil Fələstin dövləti qurulmalıdır. Şərqi güc onun paytaxtı olmalıdır. Bugün Qəzada yaşanan faciə tezliklə dayandırılmalıdır, müharibə dayandırılmalıdır və bütün məsələlər danışıqlar yolu ilə həll olunmalıdır və mən Prezident Əs-Sisiyə bildirdim ki, Misirin bu istiqamətlərdəki səylərini biz dəstəkləyirik və Misir tərəfindən irəli sürülmüş təşəbbüslər diqqətə alınmalıdır. Eyni zamanda Cənubi Qafqazdakı prosesləri də biz müzakirə etdik. Mən bildirdim ki, hal-hazırda Azərbaycan və Ermənistan öz dövlət sərhədlərini müəyyən etmək işində müəyyən uğurlara nail olublar. 12.7 kilometr dövlət sərhədi demək olar ki, razılaşdırıldı. Azərbaycanın 30 ildən çox müddət ərzində işğal altında olmuş Qazax rayonunun 4 kəndi danışıqlar yolu ilə Azərbaycana geri qaytarılmışdır və biz bunu müsbət hal kimi qiymətləndiririk. Eyni zamanda danışıqlar prosesində də hesab edirəm ki, irəliləyiş üçün yaxşı imkanlar var. Hər halda Azərbaycan buna hazırdır. Onu da bildirdim ki, Azərbaycan keçən ilin sentyabr ayında öz dövlət suverenliyini və ərazi bütövlüyünü tam bərpa etmişdir və bu, əlbəttə ki, Ermənistanla normallaşdırma yolumuzda önəmli faktor olacaqdır. O da
həmkarımın diqqətinə çatdırıldı ki, 2 ilə yaxındır ki, Azərbaycan-Ermənistan şərti sərhədində sakitçilikdir. Heç bir atəşkəs pozuntusu müşahidə edilmir. İki tərəfli münasibətlərə gəldikdə ticarət həcminin artırılması təbii ki, müsbət haldır. Əgər statistik rəqəmlərə baxsaq, görərik ki, bir neçə dəfə ticarət dövriyyəsi artıb, ancaq mütləq rəqəmlər hələ ki bizi qane eləmir və bugün imzalanmış sənədlər və əldə edilmiş razılaşmalar əminəm ki, bu istiqamətdə də bizə köməklik edəcək. İlk növbədə energetika, bərpa olunan enerji növlərinin istehsalı sahəsində, neft sənayesi sahəsində, əczatçılıq, alüminium sənayesi və digər sahələrdə əminəm ki, yaxşı nəticələr əldə etmək mümkün olacaq. Biz bugün eyni zamanda yeni nəqliyyat dəhlizləri ilə əlaqədar fikir mübadiləsi apardıq. Həm şərq-qərb, həm şimal-cənub nəqliyyat dəhlizləri Azərbaycan üzərindən keçir. Azərbaycan ərazisində bütün infrastruktur yaradılıb və beləliklə nəqliyyat sahəsində, logistika sahəsində əməkdaşlıq üçün çox gözəl imkanlar açılmaqdadır. Və birgə hökumətlər arası komissiyanın növbəti iclası ilə bağlı nümayəndə heyətlərin üzvləri bizə məlumat vermişlər. Sonuncu komissiya 2 il bundan əvvəl Azərbaycanda keçirilmişdir. Bu il yəqin ki, növbəti komissiyanın iclası keçiriləcək və bütün prezidentlər tərəfindən verilmiş göstəricilər əminəm ki, ciddi müzakirə ediləcək və beləliklə biz əməkdaşlıq istiqamətində növbəti önəmli addım atacağıq. Bir daha, hörmətli cənab prezident, zati aliləri, mənə və nümayəndə heyətinə göstərdiyiniz qonaqpərvərliyə görə təşəkkürü bildirmək istəyirəm. Əminəm ki, noyabr ayında Bakıda COP29 çərçivəsində biz sizinlə yenidən görüşəcəyik. Belə hörmətli tamaşaçılar, ATV Xəbərin saat 14-də olan buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkürlər. ATV Xəbərin saat 16-da olan buraxılışında görüşmək ümidi ilə salamat qalın.